Məziz tamaşaçılar, Çarə efirdədir. Xatırladıram ki, telefonlarımız açıqdır. 510-0204 69-74 SMS ünvanımız açıqdır. Mənim əlimdə Herbaflora jurnalıdır. Herbaflora jurnalının yanvar buraxılışı artıq satışa çıxarılıb. Bütün köşklərdə və poçtamlarda var. Herbaflora jurnalını əldə eləmək istəsəz, bir çətinliyiniz yaransa, ya evə abunə olmaq məsələlərində probleminiz yaransa, o zaman məsləhət görürəm. 012-437-28-10 nömrəsinə zəng vurasınız. 012-437-28-10 nömrəsinə zəng vurmaqla siz Herbaflora jurnalının evə çatdırılma məsələsini həll edə bilərsiniz. Bundan başqa bilirsiniz ki, Herbaflora jurnalında bizim hər həftə gedən çarə verilişində gedən reseptlərin demək olar ki, fərqlənənləri çap olunur və çox maraqlıdır ki, bu günləri, bax, burada 10-cu səhifədə də elə dağınıq skleroz haqqında gözəl bir məqalə var. Məqalə müəllifi də Günay Mirhəşimovadır, həkim nevropatoloq. Yaxşı olardı ki, elə bax, bu Herbaflora jurnalını əldə eləyəsiniz və kifayət qədər məlumat alasınız, baxmayaraq ki, biz də danışırıq. Amma hər halda Herbaflora jurnalında həmişə çox maraqlı, aktual mövzularda demək, məqalələr olur. Bundan başqa, məsələn, bitkilər haqqında, məsələn, xovlu erva haqqında xüsusi bir bölüm də var və yaxud da ki, pəhriz yeməkləri haqqında burada bir bölüm var. Bütün bunları əgər əldə eləmək, bu məlumatlara nail olmaq istəyirsinizsə, o zaman Herbaflora jurnalını əldə edin. Dediyim kimi, bütün köşklərdə və poçtamlarda var. Mən isə xatırladım ki, Herbaflora şirkətinin çox məhsulların içində, yəni 180-i artıq ötüb bu məhsullar, fitaton, qara fitaton xınasını xüsusi qeyd eləmək istəyirəm. Qara fitaton xınası demək, xanımların təkliflərini nəzərə alaraq hazırlanıb. Bu, əsasən xına olsa da, amma müalicə vasitəsidir, həmçinin də qara rəng verir. Yəni, tərkibində bir basma da var. Çox gözəl bir vasitədir və üstəlik də onu deyim ki, Herbaflora şirkətinin əməkdaşları, elə Füzuli müəllim özü də bunun məhsullarının əldə olunmasında xüsusi bir belə aktiv fəaliyyət göstəriblər, yəni imkan verməyiblər ki, orada hər hansı bir başqa bir qarışıqlıq olsun, bir çətinlik olsun. Bu məhsulu çox təmiz və saf olaraq yığıb gətiriblər və bunun yığılmasında da özləri iştirak ediblər. Buna görə də mən bir daha Herbaflora şirkətinin əməkdaşlarına, burada əməyi olan bütün insanlara minnətdarlığımı bildirirəm və bir də Tialakton. Xanımlarımızın tez-tez anaların suallarına nəzər alaraq ki, süd çatışmazlığı, uşağa süd çatışmazlığı, bax, Tialakton adında yeni bir preparat, yeni bir çay çıxdı ki, çox rahat demək, istifadəsi var. 1-2 paket çaya salırsınız, gündəlik istifadə edirsiniz və zərif, arıqlamaq üçün zərif yeni çayını da nəzərdə tuturam. Burada 4 komponentdən ibarətdir. 2 işlədici çay var, 2 işlədici maddə və bir də demək, keşniş toxumu ilə biyan kökləri tərkibində var. Yəni, bütün bunların hamısı əslində qalanda insan sağlamlığına xidmət eləyən gözəl çaylar, gözəl yığımlardır. Və bəzən də insanlar bizə tez-tez SMS-lər vasitəsilə təşəkkür eləyirlər və yaxud da ki, küçədə mənə görəndə təşəkkür eləyirlər. Mən bütün bunların hamısını nəzərə alaraq, bütün o insanlara təşəkkürümü bildirirəm ki, yəni o şeydən istifadə eləyib, həqiqətən də onun nəticəsini görəndə çox sevinirlər və bizə təşəkkür eləyirlər. Mən də sizin hər birinizin adından Herbaflora şirkətinə öz təşəkkürümü bildirirəm ki, sağ olsun, yəni fəaliyyət göstərir, gözəl işlər aparır. Elə Sərxan müəllim də öz tərəfindən çalışırlar ki, yeniliklərə imza atsınlar. Amma Füzuli müəllim, bayaqları bir xanım zəng vuranda dedi ki, demək, onda ürək genişlənməsi var, elə tromblajma var və bir də uşağı barədə belə bir söz dedi ki, əsəbləşəndə onda gicikən səpmələri kimi səpmələr olur. Buyuruz. Deməli, ürəyində aritmiya var, taxikardiyası var, tez-tez döyünür və laxtalanması var və bundan sonra ağırlaşma olaraq ürəyində genişlənmə əmələ gəlmişdir. Mən məsləhət görərdim ki, götürsün dam otu 100 qram, pişik otu 100 qram, 100 qram da yemişan çiçəyi. Bu 300 qram bunları qarışdırır və buna əlavə olaraq 100 qram karkadi və yaxud da xəşənbül, fərqi yoxdur, ikisindən birini əlavə olunur. Deməli, burada biz həm əsəb sakitləşdirici, damarları belə deyək ki, tonzilə edən və bir də qanı durulaşdıran preparatları bir yerdə hazırlayırıq və bu xəstə bundan təxminən bir
1 ay, 2 ay müddətinə istifadə edir. Bundan əlavə olaraq ürəyin zərbə qüvvəsini artırmaq üçün isə Novruz şaxtagülü bitkisini mən məsləhət görərdim. Amma mən həmişə deyirəm, bu bitkiyi mən təyin edəndə çox qorxuram. Çünki bu bitki çox az dozada qəbul olunur. Deməli, belə az dozada adi bir spişka çöpünün ucu balaca olaraq isladılır və bu bitkiyə batırılır, qoyulur dil üzərinə. Və yaxud da barmaq, bir balaca isladılır, barmağın ucu. Bu bitkinin toz formasında satılır. Tozuna batırılır və qoyulur dil üzərinə. Bunu çox istifadə edəndə güclü zəhərlənmələr baş verə bilər və bu bitki ürəyin zərbə qüvvəsini artırır. Oksigen olan tələbatını götürür və bununla da demək olar ki, sizin problemləriniz inşallah ki, həll olar. Bu ki, qaldı uşaq barəsində. Uşaq əsəb sakitləşdirici mən çay məsləhət görərdim. Məsələn, bizdə Herbaflora firmasında da var. Əsəb sakitləşdirici çaylarımızdan istifadə edə bilərlər. Və bir də bir vanna mən deyim, adi şam ağacı və yaxud da küşnər ağacının yarpaqlarından götürün 100 qram. 100 qram yatıq qanqal bitkisi və 100 qram da kalendula bitkisi, yəni gülünbahar bitkisi. Bunları qarışdırın, vanni dəmləmə formasında dəmləyin, 1-2 dəqiqə qaynada bilərsiniz. Sonra vanni eləyin, təxminən 1-2-3 gündən bir uşaq bu vannada 10-15 dəqiqə uzansa yaxşı effekt ala bilər. Təşəkkür edirəm, çox sağ olun. Sərxan müəllim, sizin də yəqin əlavələriniz olmamış deyil. Müəllim tamamda doğru buyurdu. Deməli, taxikardiyada var, aritmiya zamanı doğrudan da yemişanla, çayla, yay meyvələrindən, eyni zamanda şir quyruğu otundan və bir də ki, pişikotu, şir quyruğu və pişikotundan istifadə eləmələri daha yaxşı effekt verir. Və eyni zamanda bura əgər nana da əlavə olunsa, lap yaxşı olur. Bəzi hallarda isə ora melissadır. O bitkilərin tərkibində melissa, ballı nana deyirlər ona. O əlavə olanda o daha dəmləməsi daha yaxşı effekt verir. Qaldı mən əsas maraqlandırır qanın laxtalama məsələsi. Əlbəttə, bu qanın laxtalama prosesinin qarşısını bəyanların Füzuli müəllim dedi, kaşanbir bitkisini da almaq olar. Və eyni zamanda mən hansı ki, ən belə əlverişli, ən asan yola əldə edə bilən məhsullar haqqında məlumat vermək istəyirəm. Məsəl üçün götürək greypfrut meyvəsi. Greypfrut meyvəsindən əgər bu adam mütəmadi istifadə eləsə, həmin xanım istifadə eləsə, onda qanın durlaşması və daxlanması prosesinin qarşısı alına bilər. Və yaxud da ki, zəncəfilli çay içsə. Zəncəfilli çay içsə, deməli, onun qanın durlaşması və daxlanmasının prosesinin qarşısı ala bilər. Və ən nəhayət, mənə düzdür, bu Herbaflora şirkətinin məhsuludur. Əlavə bir aptek məhsulu, bioloji, qidaya bioloji əlavə kimi deyə bilərəm. Omega 3 yağ tuşları var, apteklərdə satılır, kapsula formasında. Əgər ondan gündə... Balıq yağı da balıq, o hazır kapsulalarda, deməli, gündə bir dəfə yeməklə bərabər qəbul edəndə, o onda qanı durlaşdırır və həm də ki, onlar antisklerotik effekt göstərir. Sərxan müəllim, üzr istəyirəm, o zaman belə çıxır ki, tərkibində omega 3 və omega 6 olan qara çörək otu üdülmüş formasında da burada yaxşı təsir göstərir. Çünki bilirsiniz, o bir qədər o soruma prosesi zəif gedir orada, ona görə. Amma qaldı, yağ hazırdır. Qida ilə bərəkdə çox yaxşı sorulur və yaxşı effekt verir. Yəni, vasitələr çoxdur. Biz ən mühümlərini, ən vaciblərini biz burada, Füzuli müəllim də sadaladı, mən də onları əlavə elədim. Təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, xatırladıram ki, telefonumuz 510-02-04 və 69-74 SMS ünvanımız açıqdır. O ki, qaldı qan durulduculara. Əslində qalan elə gündəlik yeməyimizdə normal olaraq ən azı gündə bir dəfə də olmasa, heç olmasa 2 gündən bir sirkə istifadə eləsək, alma sirkəsi olsun, üzüm sirkəsi olsun, qan durulducudur. Bundan başqa, məsələn, cəfərinin bir göyərti olaraq yeməkdə istifadə eləmək, yanında bir dilim limondan istifadə eləmək, gündəlik olaraq zeytonun özündən istifadə eləmək. Yəni, bunlar hamısı qanı durulaşdırır, saflaşdırır. Həftədə bir dəfə heç olmasa sarımsaq günü ilə elan eləmək. Yəni, həmən sarımsağın özü, soğanın özü qanı durulaşdırır. C vitamini ilə zəngin olan məhsullardır. Həmçinin də soğan və sarımsaq hər dəfə deyirik, antivirus, antibakteriyal təsir göstərdiyindən çox yaxşı. Günümüzün bugün əgər nəzərə alsaq ki, gündəlik bədənimiz nə qədər kənardan qəbul elədiyi viruslar var ki, artıq immun sistemimiz buna davam eləmir. Yəni, bəzən qəbul olunmuş bakteriyaları, virusları filtr eləyə bilmir. Ona görə də bir deyirsiniz ki, müəyyən hüceyrələr ölür, müəyyən xəstəliklər baş verir. Bunu nəzərə alaraq
ən azı profilaktikaları saxlamaq lazımdır. Profilaktik məqsədlə, məsələn, baldan, gündəlik heç olmasa bir qaşıq baldan istifadə eləmək, bu da çox faydalıdır. Yəni, belə şeylər çox vacibdir. O ki, qaldı xanımın ürəyi ilə bağlı icazə verirsiniz, mən də bir məsləhət verim. Məsələn, belə bir şey var, yarım kiloqram balın içinə 20 qram badam, 20 ədəd badam və yaxud da ki, böyük qaysının, Naxçıvan qaysının içərisinin tumlarının içərisi üyüdülür və qatılır. Və bundan gündə bir neçə dəfə yeməkdən qabaq çay qaşığı ilə daxilə qəbul olunur. Bu da həmən takikardiyalarda çox yaxşı təsir göstərə Qaysının bilir. özü də yaxşıdır. Bəli. Ərik qaysının özü tərkibində zəngin kalium olduğundan çox gözəl. Bəli, çox sağ olun. Şişmişdir qaysıdır. Sadəcə o bəzi insanlarda biraz ürək ritmləri çox zəif olanda o biraz kalium məsələsi Oksigenə azlıq olanda ümumiyyətlə çox vaxt kalium çatışmazlığı əmələ gəlir. Onları da elə siz dedikləriniz vasitələrlə çox gözəl effekt almaq olur onlardan. Təşəkkür edirəm. Çox sağ olun. Alo. Alo. Alo, Bəli. salam. Aleykümselam. Biz elə bil ki, bizim qızı həkimə apardıq. Onun dərisində alalar düşmüşdü, ağ ləkələr. Onu həkimə apardıq, ona yulaf samanı yazdı. Bəli. Ondakı bütün apteklərdə axtarmışıq, yoxdur. Onlardan tapaq. Xanım, deməli məsələ nə yerdədir? Eyni saman kimi, tutaq ki, düzdür, bir qədər fərqlidirlər. Məsələn, yulafdır, arpadır, Sərxan müəllim daha yaxşı bilər bunları. Sonra vələmirdir. Yəni, bunların hamısı çoğdar, vələmirdir. Bunlar adları sadəcə olaraq fərqlidir. Birinə yulaf deyirik. Əslində qalanda tərkibcə onlar hamısı dənli bitkilərdir və bunların samanından istifadə olunur belə şeylərdə. Ona görə də yaxşı olardı ki, o samanlardan, arpanın samanı özü dəri xəstəliklərində, ekzemalarda çox yaxşı təsir göstərir. Hətta arpanın o kombikorm deyirlər, arpanın üyüdülmüşündən xüsusi kütlə hazırlayıb. Arpa kəpəyindən də istifadə. Bəli, elə onu demək istəyirəm. Sərdən o kəpəyi sözünü tapa bilmirdim. Arpa kəpəyindən xüsusi bir kütlə hazırlayıb bədənin dəridə olan nahiyələrinə çəkilir və yaxud da ki, tutaq ki, qoldadsa, qol yarıya qədər bir vedrənin içərisində tökülür, elə bir xəmir yoğuran kimi orada fəaliyyət göstərir. Özdə fəaliyyət göstərmək, yəni hərəkət eləmək lazımdır. Hərəkətdə eləmək lazımdır, sürtmək lazımdır, sürtüşdürmək lazımdır. Bu çox yaxşı təsir göstərir. Sual gözlüysə bir sual verim. Buyurunuz. Ala ləkələr dəri büküşlərindədir, yoxsa hər tərəf? Dəri büküşlərindədir. Dəri büküşlərindədir. Çoxalır məndə. Genişlənir də, getdikcə... Günəş şüası dəyəndə qızartı olurmu? Yox, qızartı olmur. İsti temperaturda belə düşəndə qızartılar olmur? Yox, ağarır ancaq. Ağarır yeri, aydındır. Çox güman ki, bu göbələk mənşəlidir. Göbələk mənşəlidir. Ona, məsələn, bizim adi rəngsiz xınamızdan da istifadə edə bilər. Fitat 11-dən. Bəli. Və yaxud da limon qabığı götürür. Limon qabığı sarımsaq adi yağla qarışdırılır və həmin hissələrin üzərinə yaxılır. Göbələk mənşəlidirsə əgər, o da yaxşı effekt göstərir, əlavə olaraq. Çox sağ ol. Sərxan müəllim, əlavəniz var deyəsən, buyurun. Əgər həqiqətən də o göbələk mənşəlidirsə, deməli, sarımsağın hazırlanmış xüsusi preparatdan istifadə etmək lazımdır. Deməli, sarımsağın şirəsi alınır. O sarımsağın şirəsi alındıqdan sonra onun üzərinə bərabər miqdarda spirt əlavə edilir və sonra su ilə durulaşdırılır. Süzülür və süzündən sonra həmin pambığı hopdurub, həmin ağ ləkəli olan yerə mütləq gündə 4-5 dəfə sürtmək lazımdır. Əgər göbələk mənşəlidirsə, çünki bizə məlumdur ki, o nə mənşəlidir. Göbələk mənşəlidirsə, bu çox gözəl effekt verir. Yayılırsa, Sərxan müəllim, yəqin ki, göbələk mənşəlidir. Yayılırsa, göbələk. Çox sağ olun, təşəkkür edirəm. Mən bir neçə SMS-i oxumaq istəyirəm, çünki SMS-lərimiz olduqca çoxdur. Yazır ki, köf və qıcqırmanın qarşısı necə almaq olur? Mədə bağırsaqla bağlı olan SMS-ləri oxuyuram. Sonra yenə də yazır ki, demək, qızımın qəbzliyi var idi. Müayinə olanda köndələn çəmbər bağırsağın 15 sm sallanmasının olduğu aşkar olundu. Əməliyyatsız müalicəsi mümkündürmü? Qızımın 22 yaşı var. Və yaxud da ki, düz bağırsaqda yazır çatın müalicəsi haqqında məlumat verməlisi. Yəni, düz bağırsaqda çat var. Sonra yazır, salam, mənim 42 yaşım var. Qanım aşağıdır, təzyiqim aşağıdır, mədəmdə səpki var. 12 barmaqda səpki var. Xahiş edirəm, mənə bir çarə deyil, mən nə yeyim və hansı bitkilərlə müalicə olunum. Və yenə də keçən dəfə mövzumuzla bağlı çoxlu qəbzlik ilə bağlı suallar var. Məsələn, yazır, salam, 7 ildir ki, qəbzlikdən əziyyət çəkirəm. Dərmanım vasitələrindən istifadə eləmişəm, amma mənə məsləhət verin, təşəkkür edirəm. Sonra yazır ki, salam, mənim qızım 8 aylıqdır, qəbizdir, tut bəhməzini uşağa vermək olar ya yox?
Füzuli müəllim, mən elə gəlir ki, Bəli, tut bəli, bəhməzi olar. heç bir ziyan verməz, tut bəhməzi çox yaxşı təsir göstərəcək. Hətta əgər bir balaca qəbul eləmək istəməsə, onu su ilə qatıb versəz daha yaxşı olar. Yəni bir qədər ilkin olaraq su ilə qatsaz daha yaxşı olar. Sonra burada demək, qəbzlik ilə bağlı SMS-lərimiz həddindən çoxdur və hətta babası ilə bağlıdır. Amma bir maraqlı SMS var, o yazır ki, mənim yoldaşımda uzun müddət qəbzlik vardı yazır və demək, nə etdi bu xanım? Bu götürdü, uzun müddət su içməklə bunu müalicə elədi. Hal-hazırda onda qəbz. Biz həmişə deyirik bu su məsələsini, amma görünür tamaşaçılar buna əhəmiyyət vermirlər. Əslində qalında adi su həqiqətən də böyük bir müalicə vasitəsidir. Ona görə də sudan istifadə edin. Füzuli müəllim, yəni oxudum mədə bağırsaq. Mən bəlkə icazə versəz bir Sərxan müəllim bayağı bir preparat adı çəkdi. Mən istəyərdim o preparat haqqında, yəni mədə bağırsaqla bağlı nəsə bir preparatın adını çəkdiniz. Deməli ki, mən bayaqlar adını çəkdim, gastroenterogel preparatı. Yəni bunu nəyə görə biz gastroenterogel preparatı qoymuş? Həm mədə yaralarının və mədədə baş verən xəstəliklərin müalicəsində və eyni zamanda uniproqram və nazik bağırsaqda baş verən xəstəliklərin müalicəsində böyük əhəmiyyətə malikdir. Yəni bu sırf təbii mənşəlidir, bitki mənşəlidir və demək olar ki, o həmin mədə yarası ilə və yaxud da ki, bağırsaq yarası ilə əlaqədar olan ağırlaşmaların qarşısını almaq üçün istifadə olunur. Həm yaraların sağalmasını təmin edir, həm də ki, o yara ilə bağlı ağırlaşmaların qarşısını alır. Həmçində nazik bağırsaqda təsir göstərir. Bəli, nazik bağırsaq. Deməli ki, burada bütün o xəstəliklə bağlı, o patologiyalarla bağlı o meydana çıxan əlavə təsirlərin qarşısını almaq üçün, misal üçün, qan yaranma prosesi. Bilirsiniz ki, mədə yarası olanda və ya da ki, bağırsaq yaralarında sorma prosesi, qan itirmələr çox olur. Və bunun isə qan azlığı baş verir. Deməli, bu anemiyanın qarşısını alınmasında böyük əhəmiyyətə malikdir. Və ya da ki, bayaqları siz qəbizlikdən danışırdınız, görürsən ki, qəbizlik halları baş verir. Deməli, bu qəbizlik hallarının qarşısını alınmasında bu preparat böyük əhəmiyyətə malikdir. Yəni ki, bu preparat özü bu xüsusiyyətə malik olmağa yanaşı, mədə və bağırsaq yaraları ilə əlaqədar meydana çıxan bütün ağırlaşmaları aradan qaldırır. Sırf təbii mənşəlidir. Demək, onun adı olacaq? Orqanizmin energetik tələbatını ödənmək üçün biz onun tərkibinə bal da əlavə edirik. Turşuluğunu yetirləşdirmək üçün xüsusi təbii mənşəli vasitəni istifadə edirik. Deməli, o təbii mənşəli vasitə mədə turşuluğundan, əgər turşuluğundan əlaqədar mədə yarasa mədə gəlirsə, həmin təbii maddə turşu ilə reaksiya girərək, o yaranın üstündə örtük əmələ gətirərək onun sağalma prosesini gücləndirir. Həmin bitki material iltihab əleyhinə təsirlə malikdir, yəni iltihab əleyhinə təsirə malikdir, eyni zamanda regenerasiya edici xüsusiyyətlərə malikdir və bütün bu effektlərin hesabına müəyyən müddətdən sonra mədə bağırsaq yaralarının sağalması artıq müşahidə olmağa başlayır. Hətta mən bir sadə vasitə demək istəyirəm, xüsusilə mədə və bağırsaq yaralarına bağlı. Deməli, əgər yarım stakan kələm şirəsi götürülərsə və onun içərisində bir xörək qaşığı bal və bir çay qaşığı dediyimiz kimi əzvay bitkisinin şirəsi əlavə olunarsa, bəli, bu deməli qarışdırılanda, deməli bu xüsusilə hipoasidli qastritlərdə mədə yarası meydana çıxan zaman onların sağalmasını tezləşdirir. Çünki burada bal özü bufer rolunu oynayır. Bufer rolunu, yəni ki, əgər turşuluq çoxsa onu normaya çatdırır. Görürsünüz ki, orada mən əzva şirəsi var. Əzva şirəsi turşuluğa artırır. Eyni zamanda kələm şirəsi də turşuluğa artırır. Və bunların təsirini yaxınlaşır. Deməli, eləyirik ki, tarazlıq əmələ gəlir. Və bu tarazlıq imkan vermir ki, turşuluq normadan yuxarı qalsın. Və biz bunu ilk dəfə sınaqdan keçirtmişik. Deməli, bir yaşlı xəstə üzərində və bunun tətbiqi nəticəsində xəstənin demək olar ki, mədə yarası, həkim mənə dedi ki, bunun mədə yarası var. Bunun tətbiqi nəticəsində mədə yarasının tez bir zamanda sağalması meydana çıxdı. Çox gözəl. Deməli, bu çox asan yoldan başa gələn bir vasitədir. Deməli, bunun həm işlədici effekti var, yəni o əgər... Burada qəbzliklə bağlısa, əzvay... Çünki əzva şirəsinin özü də həm şirə artırmaqla yanaşı, yara sağaltmaqla yanaşı, həm də ki, bağırsağın funksiyasını gücləndirir. Təsəvvür edin ki, Sərxan müəllim, keçmişdə elə lap qədim dövrlərdə şərqdə ən məşhur olan bir sabur deyilən bir bitki hazırlayırlar. Bu sabur da nədən ibarətdir? Aloeni asırdılar gündən, o yavaş-yavaş suyunu çəkə-çəkə quruyurdu. Sonra onu tabletlər şəklində kəsirdilər, doğrayırdılar. Və həmən xəstələrə o saburdan verirlər, qəbzliyi olan adamda demək olar ki, sağalır. Çünki o peristaltikanı tez sürətləndirir. Fikir verirsiniz, bir dənə dərmanla qəbzlik malçı olunur, həm mədə, bağırsaq
yaraların müalicəsi olması həyata keçirilir. Təşəkkür edirəm. Amma adını demədiniz preparatın, hələ yoxsa adı Preparatın dedim gastroenterogen. gastroenterogen. Çünki gel formasındadır. Onu xörək qaşığını içirsən. Çünki bir dəfə Hal-hazırda artıq satışa çıxarılıb. yox, satışa çıxarılmış. Hələ Füzuli müəllimə çatmır. Yox, çünki bir gün oturmuşdu evdə, gördüm ki, mənim bir dostum var, ağır xəstə idi. Gəl bir ağır xəstə gətirir, mədə yarasından bağlı. Ki imkan yoxdur da. Tez mən həmin o preparatdan verdim və qısa müddət ərzində o qadın tamamilə sağaldı, indiyə qədər də yaşayır və bazarda alveri ilə məşğuldur. Allah şükür olsun. Bəli, bəli. Bütün xəstələrə Allah şəfa versin. Amma demək, təbii vasitələr elədir ki, sadəcə olaraq düzgün, doğru, vaxtında istifadə olunanda və gözəl nəticələr almaq olur. Hətta heç bir kimyəvi preparat. Fikrət müəllim, bir dənə də mən bağışlayım, üzr istəyirəm, əlavəm var. Demək, o su məsələsinə gəldikdə. Deməli, hər gün səhər çağı aç qarına yarım stəkan soyuq su içilərsə, bağırsaq öz funksiyasını bərpa edir. Və yaxud da ki... Amma bu çiğ su olmalıdır. Çiğ su olmalıdır, bəli, çiğ su olmalıdır. Bir də ki, ya da ki, bir xörək qaşığı zeytun yağı. Əgər içilsə və onun vasitə qəbzlik hallardan qalır. Zeytun yağı çox gözəldir. Çox dəhşət bir şeydir. Füzuli müəllim, bizim reklamlara ayrılacağımız vaxt yetişməyə az qalıb. Mən istəyirəm ki, siz bir əlavələrinizi eləyəsiniz. Çünki bizim... Buyuruz, əgər... Deməli, insanın bağırsaqlarında təxminən 1,5 kiloqram bakteriyalar və göbələklər var. 1,5 kiloqram, yəni bunların çəkisi. Hər bir normal insanda 3 kiloqrama qədər daş olur, bağırsaqlarında daş olur. Və bir də aparılmış araşdırmalar zamanı məlum olmuşdu ki, Qafqaz əhalisinin uzun ömürlü olmasının səbəbi, yəni Qafqazda bitən bitkilərin, meyvələrin tərkibində probiotiklərin həddindən artıq çox olmasıdır. Yəni təbii antibiotiklər demək olar bunlara, çox olmasıdır. Və buna görə də bu Qafqaz əhalisinin mədə bağırsağında belə deyək, düzən pozulmur və buna görə də uzun ömürlülər siyahısında həmişə başçılıq edirlər. Bu belə. Qaldı mədə bağırsaq fikirəm, siz orada o qədər suallar oxudunuz, adam da qaldı belə, havasından baxır. Umumi şəkildə. Əgər Demək, burada həm qəbzliyi vardı, bir də ki, mədə var. Ən çox nəyə görə mən onu oxudum? Əksəriyyəti qəbzliyinə köplə bağlı idi. Qəbzliyi köp və sonra da bir yerdə yazır ki, sadəcə olaraq çəmbər bağırsağının sallanması. Cüz bağırsaqda yaraların olmasından bağlı orada suallar var mı? Sətkilərin olması, çat olması. Bəli, onu eləyər inşallah. Bu qəbzlikdən mən bir deyim. Deməli, qəbzlik, biz qəbzlik üçün burada dərman bitkilərini həmişə deyəndə, məsələn, səna bitkisi demişik, kövrək murdarça demişik. Amma bu demək deyil, sizdə qəbzlik olan kimi bunlardan istifadə edin. Yəni, qəbzlik olanda ən azından birinci profilaktika eləmək lazımdır. Sonra isə Füzuli müəllim, gəlin belə deyək, biz reklamlara ayrılaq, çünki reklam vaxtı yetişib. Reklamlara ayrılıq, tamaşaçılar, reklam